Ben de qayıtım dedim ki, kilit döyül dayımdır balamın canına, qayıtım ha dedi ki, sənin balan ölsün. Bu mana bala sağlayıb, mən bilmirəm. İndi... Kanalımıza müraciət edən şikayetçi Rəsul Cəfərov bildirir ki, dayısı Əzzamin Quliyev şəkərli diabet xəstəsidir. Əlavə edir ki, Ağcabədi rayonunun baş həkiminin arayışı ilə Bakıya gidib. Qaydan zaman Ucar rayon postunda saxlanılıb. Həkim icazəsini göstərsə də, postda dayanan polis əməkdaşı tərəfindən cərimə olunub. Mənim dayımdır, Bakıya aparmışdım, ayın 30-u günü, şəkəri diabetdir. Bakıya aparan zaman Ağcabədi rayonunun baş həkiminin apremiyyəsini getmişim, cənab prezidentin qoyduğu qanunla. Mən orada qanundan qıraya çıxmışamsa, boynum qanun qarşısında qıldı qıldan nazikdir. Cənab prezidentin əmri ilə getmişəm, öz dayımdır. Mənə gəldi yaxınlaşdı ki, Ucar rayonunun tərəzi postunda. Bakıdan qayıdıb gələn zaman 4 nişan nömrəsi, leytinat adı familiyasına yaxınlaşmamış 4 nişan nömrəsi 12 işte daldı. Mənə gəldi, cərmə yazdı 60 manat. Mən də qayıtım dedim ki, klinik döyül, dayımdır balamın canına, qayıtım ha dedi ki, sənin balan ölsün. Bu mana bala sağlayıb, mən bilmirəm. İndi... Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, ona qanunsuz cərimə yazıldığını bildirərək məsələnin araşdırılmasını xahiş edir. Cənab prezidentdən arzusuz xahiş edirəm ki, bu işi araşdırsın. Mənə haqqımı, hüququmu tələb eləsin.